Noyabrın 6-sı Azərbaycanda radio və televiziya işçilərinin peşə bayramı günüdür. Bugün çətin, məsuliyyətli, bir o qədər də maraqlı sahədə çalışanlar üçün təbii ki, xüsusi önəm daşıyır. 1926-cı il 6 noyabr tarixində Bakı şəhərində ilk dəfə radiostansiya istismara başladı. Elə o gündən 6 noyabr radio və televiziya işçilərinin peşə bayramıdır. Bugün standartlardan biraz kənar süjet hazırlayacağım. Televiziyanın görünmüyən qəhrəmanlarını, səhnə arxasını sizə operatorumuz Rüfət Vaqifoğlu ilə bir yerdə göstərəcəyik. Çünki bilirəm ki, bu əksər insanlar üçün maraqlıdır. Kəpəz TV-yə ilk daxil olanda sizi resepsiyondə əyləşən Şəhli xanım qarşılayır. Günün uğurlu olsun, bayramın mübarək. Çox sağ ol. Daha sonra yaxınlaşırıq giriş-çıxış kartımızı vurmağa. Deyirlər ki, televiziyanın döyünən ürəyi xəbərlərdir. Elə mən də bu sözdən ilhamlanaraq ilk müsahibəni Xəbərlər Departamentinin direktoru Fərid Mehdiyevdən alacağım. Hər bir kanalın gözü xəbərlərdir. Yəni, hər kəs məlumat, informasiyanı xəbərdən gözləmək istəyir. Ona görə də biz də çalışırıq ki, tamaşaçıya yönəlik fəaliyyətimizdən onların istədiyini onlara təqdim edək. Odur ki, bax gördüyünüz bu otaqda sırf olaraq əgər mənim görəcəyim işdən söhbət və ya gördüyüm işdən söhbət gedirsə də, işlərin planlaşdırılmasıdır, səhərlər, çəkilişlərə jurnalistlərin bölüşdürülməsidir, mövzuların müəyyənləşdirilməsidir. Ondan sonra çəkilişdən gələnlərin buraxılış üzrə nə kimi informasiyalar, sujetmi, məlumatmi verməsini müəyyənləşdirmək və onu təmin etməkdir. Ondan sonra hazırlanan materialların yoxlanılmasıdır, həm mətn baxımından, həm hazır sujet nöqteyi nəzərindən yoxlanılması və əgər belə deyək də okeylənirsə də həmin hazırlanan material onda onun efirə buraxılmasıdır. Hazırda Xəbərlər Departamentinin iş otağındayıq. Burada aparıcılar, müxbirlər, redaktorlar, həmçinin montajçılar əyləşir. Elə canlı xəbərlər də məhz buradan yayımlanır. Bəs xəbərlər efirə gedənə qədər hansı proseslər olur? Artıq 8 ildən çoxdur ki, televiziya sahəsində çalışıram. Monitor xidməti və hal-hazırda prodüser kimi fəaliyyət göstərirəm. 6 noyabr artıq 8-ci peşə bayramıdır ki, qeyd edəcəyəm. Bütün münasibətlə bütün əməkdaşları, bütün iş yoldaşlarımı və Azərbaycanda çalışan digər radio və televiziya işçilərini səmimi qəlbdən təbrik edirəm. Jurnalistikanın demək olar ki, bütün qollarında iş təcrübəm var və əminliklə deyə bilərəm ki, televiziya kimisi yoxdur. Televiziya yarandığı ilk illərdə televizora sehirli qutu deyilmişlər. Həqiqətən də televiziya sehirli bir aləmdir. Və əgər sən yaxşı, gözəl bir kollektivdə çalışırsansa, bu aləmin sehri, cazibəsi 1-5 artır. Mən bugün münasibətilə bütün həmkarlarımı ürəkdən təbrik edirəm. Onların hər birinə yeni yaradıcılıq uğurlar arzulayıram. Bir neçə dəqiqədən sonra Kəpəz Xəbər efirdə olacaqdır. Aparıcımız Ramin isə hazırdır və efirə çıxacağı dəqiqələri gözləyir. Salam Ramin, bayramı mübarək olsun. Salam Nərgiz, mən də sizin bayramınızı təbrik edirəm. Azərbaycanda fəaliyyət göstərən bütün media qurumlarının, bütün media təşkilatlarının işçilərini bu bayram münasibəti ilə təbrik edirəm. Və bir şey də əlavə etmək istəyirəm ki, Kəpəz Xəbər hər gün 9:30, 12:30, 16:30 və 20:30 buraxılışları ilə qarşınızdadır. Şəhərimizdə, ölkəmizdə və dünyamızda baş verənləri Kəpəz Xəbərdən öyrənin. Xəbərlər Departamentinin qarşısında böyük studiya yerləşir. Hazırda isə orada bu sabah verilişi yayımlanır Tacirə Zeynalının təqdimatında. Gəlin bir yerdə gedək, görə vəziyyət necədir. Televiziyanı gəzdik, gördük, indi isə Kəpəz FM radiosunun efir otağındayıq. DJ Xəyal bizə radiomuz haqqında qısa məlumat verəcək. Kəpəz FM radiosunda gündə 3 veriliş canlı olaraq efirə çıxır. Səhər verilişi gəlir səhər adlanır. Gün orta vaxt bizim sözsüzün verilişi təbliğlər və salamlardan ibarət və axşam isə bu axşam verilişi canlı olaraq dinləyicilərə təqdim olunur. Bundan başqa həftə sonu 6-cı və bazar günləri Bundan başqa həftə sonu 6-cı və bazar günləri Milli 20 və Top 20 hit paradları dinləyicilərə təqdim olunur.
8 dəfə xəbər buraxılışı təqdim olunur. Səhər saat 8-dən 2 saatdan 1, axşam 8-ə qədər canlı olaraq xəbərlər buraxılışı təqdim olunur. Səsləndirilən bütün təbriklərə biz də qoşuluruq. Radio və televiziya günümüz mübarək olsun. Nərgiz Əhmədqızı, Rüfət Vaqifoğlu, Gəncə.